Bir neçə gündür artıq Azərbaycanda əsas müzakirə mövzularından biri də Astelin əməkdaşının dünyasının dəyişməsi oldu. Nə görə bu mövzu müzakirə olunur? Çünki hər il dövlət büdcəsində milyonlarla manat vəsait ayrılan bir televiziyanın tavanı çökür və orada bir insan həyatını itirir. Bu qədər milyonların ayrılmasına baxmayaraq Astelin'de niyə bu hallar baş verir? Biz onu valla zaman zaman danışmışıq dövlət mətbuatı nə gündədir. Bax, elə bu dövlət mətbuatı elə ASTV-nin tavanı günündədir. Mən dəqiq bilirəm ki, yadımdadır. Çünki o vaxtı İsmail Ömərov ictimai televiziyada işləyəndə onu bir polemika mövzusuna çevirmişdi ki, biz ictimai televiziya xalqın, nə bilim, güya səsini filan veririk və belə və açığı kimlə deyilsin, İsmail Ömərovun da vaxtında ictimai televiziyada oradan da diqqətə şayan işlər görürdü. Onda mənim yadımdadır ki, onlar polemik edirdilər ki, ictimai televiziya 35 milyon, ASTV-yə 85 milyon civarında pul ayrılırdı. Və ictimai televiziya da İsmail Ömərov onun davasına aparırdı. İndi bayaq dəqiqləşdirdik ki, 2018-ci il ASTV-nin büdcəsi 31 milyondur. 31 milyona nəinki təhsil ASTV-nin? Bütün Azərbaycan mətbuatını güllük gülüstanlıq eləməkdir. Deməli, ASTV rəhbərləri Arif Alşanov başda olmaqla bir-bir gəldilər. Baxın, orada indi, orada gəl, araşdırma jurnalistikası yoxdur ki, araşdırma imkanlarımız yoxdur ki, adama sənət vermirlər ki. Navarni gedib FSB-nin bütün agentlərinin uçuş qrafiklərini götürür, nə bilim, Rus hava yollarından, haradan hara getdi onu götürür. Adamların araşdırma imkanları var. Biz heç onu da götürə bilmirik ki. Onu demək istəyirəm. ASTV-nin illik tenderləri, illik deməli, baxı, 30 milyonun, 80 milyonun yarısı ASTV-də təzdənlən təmirlərə gedir. Amma radio it günündə, amma televiziyanın özü it günündə, otaqlar it günündə. 31 milyona hər il ASTV-yə ASTV qədər yenidən bina tikmək olar. Maaş yox, qanalar sistemi yox, 3 aylıq, 5 aylıq əməkdaşlıq sisteminə keçiblər. Rəsmən Azərbaycan televiziyasında və dövlət televiziya məkanında işçilərə, bax, bu savadlı, bu elmli televiziya işçilərinə rəsmən köləlik elətdirirlər. Ağzını açıb əlavə bir söz deyəndə tuturlar, indi ona bir idmançı gətiriblər. O yaxşı qladiyator oxşuyur. Mən elə ona, bilmirəm, maddəyəsən, rövşən, baxıram, eləyirəm. O, belə, elə bir o təzə-təzə o qolunu başını şişirdir, gəlir canlı yayınlar zətlər aparır. Yəni, televiziya idmançı gözündən baxmaq olmaz, belə baxmaq olmaz. Ona görə də tavan çökür, orada da bir insan dünyasını dəyişir. 24 yaşında. Əsgər öləndə şəhid olur, ölməyəndə, vuruşub gələndə qazi olur və bu jurnalist nə olsun? Və bu ASTV-də başına daş düşüb ölən jurnalist nə olsun? Bu da öz peşəsinin şəhidi deyilmi? Bunun ailəsi nə olacaq? Bunun balaları varmı? Onu olacaq? Yəni, bütün hamısı onu göstərir ki, Azərbaycan dövlətinin media siyasəti, bax elə ASTV-nin tavanı günündədir. Əvəzən, bu qədər milyonlar ayrılıb və bir tavan düzəltdirilməyib. Adiyyatçı qurumlar ASTV-də ümumiyyətlə bu hallarla bağlı araşdırma başlatmalıdır mı? 100% başlamalıdır. Korrupsiya əməlləri də olur. Başlamalıdır. Əslində, mən dedim, əgər jurnalistikanın araşdırma imkanları varsa, jurnalistlərin özü də araşdırmalıdır. ASTV-nin illik tenderləri nə qədərdir? Tenderləri kimə verirlər? ASTV-də ildə təmirə nə qədər pullar ayrılır? Mən əminəm ki, bunlar milyonlarla. Və ASTV-də gedib bir otaqların durumuna baxmaq lazımdır. Hər il milyonlarla manat dövlət büdcəsindən pul ayrılan televiziyanın binası nə gündədir, istilik sisteminə gündədir. 3000-dən çox ASTV-də adam var, kadr var və dövlət televiziyasıdır. Azərbaycan dövlətinin informasiya təhlükəsizliyinin bel sütunudur. Biz istəsək də, istəməsək də. Müharibədən üzü qara çıxdı. Tartışmalardan üzü qara çıxır. Haber Global və yaxud da ki, Türkiyənin o aşğal, uşğal, hələ heç populyar olmayan kanalları Gəncədə, Bərdədə canlı yayını verirlər. 45 dəqiqə sonra, 50 dəqiqə sonra, 1 saat sonra ASTV qoşulub. Ona görə kanallarından qoşuldu. Oradan qoşuldu. Və ümumiyyətlə müharibədən bu adamlar, bu kanalların hamısı dövlətlə əlaqəsi və bağlı olan
bütün kanallar müharibədən və savaş xəbərlərindən zülara çıxdılar. Amma Sosial Tədqiqatlar Mərkəzi deyir ki, əhalinin cəmi 4,2% internet televiziyalarından iki mənbəni alıb. Bu nə dərə sizə ədalətlidir bura göndərir? Valla bu Zahid Oruçdur. Zahid Oruç Astivinin tavanı kimi bir şeydir. Yəni Azərbaycan dövlətinin informasiya təhlükəsizliyində Astivi hansı rolu oynayırsa, bu Sosial Tədqiqatlar məsələsində də Zahid Oruç o rol oynayır. Zahid Oruç informasiya durur 3 aydan 5 aydan bir Sosial Tədqiqatlar Mərkəzi deyilən, hələ mən indi eşitdim ki, ona da milyonlarla deyəsən büdcəsi var. Çox maraqlıdır ki, Zahid Orucun büdcəsi nə qədərdir, o büdcəni o eləyir, o haralara xərcləyir, amma bu istiqamətə, doğru istiqamətə xərcləndir. Sosial Tədqiqatlar Mərkəzi araşdırma çıxardır ortaya ki, bəs sən demə əhalinin 87% Astiviyə inanılmış. Sosial Tədqiqatlar Mərkəzi durur, birdən araşdırma ortaya çıxardır ki, bəs sən demə Azərbaycan xalqının 98,9% İlham Əliyevi prezident hesab edir. Heç dəxli olmayan bir şey. Yəni, bu Sosial Tədqiqatlar Mərkəzinin işi deyil axı. Vəzahid Oruç durur, birdən bir ortaya bir nəticə çıxardır. Deyir ki, 35,5% nə bilim, sorğuya qatılanların Rus sülh məramlarının gəlməsinin lehinə və 47,2% Türklərin gəlməsinin güya lehinədir. Deməli, 47,2% Türklərin gəlməsinin lehinədirsə, deməli, 53% də əleyhinədir. Yəni, Zahid Oruç birdən durur deyir ki, Azərbaycan dövləti, nə bilim, Türkiyə ilə çox yaxınlaşmaqla ziyanlı bir iş görür. Savaşdan əvvəl, 27 sentyabrdan əvvəl o belə deyirdir. İnternet televiziyalarının, müstəqil medianın tamam azılı bir düşmənidir Zahid Oruç. Balaca Ramiz Mehdiyevdir. O, 100 minlərlə cübbulu Ramiz Mehdiyevlər qoyub gedib özündən sonra Ramiz Mehdiyev. Bax, o cübbulu Ramiz Mehdiyevlərdən biridir Zahid Oruç. Zahid Oruç internet televiziyasına 42% desəkdir bizi təhqir eləmiş onlar dəsində. 4% də ələ şükür qutarmışıq. Ona görə də müstəqil medianın düşmənçiliyini eləyən, internet televiziyalarında bir dəfə canlı yayına çıxma cəsarəti olmayan, yalnız dimdiklənə dövlət mediasında və senzuralı canlı şəhirlərdə, qapalı yerlərdə danışan bir adam internet televiziyalarını, canlı yayınları və ər meydanını necə qiymətləndirə bilər? Zahid Oruç hala bir sağ. Amma bütün hallarda mən Zahid Oruca o Fuşeynin davamısı deyirəm, Talihranın nə bilim ideyalarından bəhərəlindən deyirəm filan. Zahid Orucun bütün araşdırmaları, Sosial Tədqiqat Mərkəzinin özü, güman kartı o da bizim diqqətimizi çəkir, müstəqil medianda diqqətini çəkməlidir. Xüsusi araşdırmaya tuş gəlməlidir ki, bu adam nə eləmək istəyir, nə iş görmək istəyir, ümumiyyətlə Sosial Tədqiqat Mərkəzinin əsasnaməsi nədir, ümumiyyətlə bu nə, hansı proqramı qoyur, dövlət prezidentin stolunun üstünə hansı informasiyalar gedir. Bunlar nə araşdırmalıdır? Bunlar araşdırmalıdır, Azərbaycan xalqının minimum əmək haqqı nə qədərdir, ehtiyac meyarı nə qədərdir, aylıq bunun zənbil, bu səbət meyarı nə qədərdir, Azərbaycan xalqını cərimələr hansı günlərə qoyur, Azərbaycan xalqının əsas problemləri nələrdir, bu məsələlər araşdırılıb indi prezidentin stolunun üstünə qoyulmalıdır ki, bu xalqın gerçək durumu, vəziyyəti nədir? Yoxsa belə mənasız işlərlə və düşmən dəyirmanması döyməklə, məncə dövlət, Sosial Tədqiqatlar Mərkəzi də dövlət idarəsidir. Dövlət prezidentin fərmanla yaradılıb, məncə profilini tamamilə dəyişməlidir. Əvəz bəy, biz qeyd etdik Astiviyə 30 milyonlar və s. tarlı, elə Sosial Tədqiqatlar Mərkəzində demək ki, bu rəqəmə bir yaxın məbləğ ayrılıb və dövlətin büdcəsi belə xırda-xırda layihələr üçün xərclənir. Hara gedir Azərbaycan bulunur? İndi büdcənin yeni müzakirə dövrüdür. Məncə biz həm də büdcəni müzakirə eləməliyik. Büdcəni ortaya çıxartmalıyıq. Sən bu xalqın ehtiyac meyarı nə qədərdir? Sən bu xalqın aylıq ehtiyac səbətini nə qədər müəyyənləşdirirsən? Əgər Azərbaycan xalqına gözünün ağına, yaşına baxmadan cərmələrin üzərinə çıxarırsansa, 500 manat, 600 manat, 1000 manat cərmələyirsənsə, minimum əmək haqqını da indiribsən 190 və 200 manatdırsa, o zaman sən zəhmət çək, minimum əmək haqqını da qaldır 2000-ə, 3000-ə. Yəni, bu deputatlar, bu parlament, ümumiyyətlə parlament yeni, parlament məsələsi gəlməlidir gündəmə.
Ümumiyyətlə Azərbaycan sıfırdan yenilənməlidir. Osmanlıda belə bir şey var idi. Orada arpalıq deyilən şey vardı. Məsələn, padişahın, sultanın, hökumdarın xoşuna gələn adama, vəzirə, sədrə, əzəmə, nazirə kənd verirdi, nə komitə verirdi, nə bilim, bir ada verirdi, nəsə bir şey verirdi. Buna deyirdilər arpalıq. Arpalıqdan gələn pullar bunun özünə gedir. Da. Yəni, sən ged özünü, tayfanı, tolumunu düzəlt. Bax, indi Sosial Tədqiqatlar Mərkəzinə 20 milyon pul ayrılırsa, bu ciddi mənada arpalıqdır. Düzdür, o Zahid Orucun hələ fizyonomiyasında görünmür o 20 milyon. Amma 20 milyon ayrılan bir qurumun işi tamam başqa olmalıdır. 30 milyon, ki o çox uyudur, deyəsən tez-tez oradan kəsiblər, kəsiblər, indiriblər, amma olsun, 30 milyon AzTV-yə pul ayrılırsa, bu dövlətin o qədər ciddi ehtiyaclarını qarşılamağa yetərkən, dövlətin pulunu belə toşun arpalıq belə dəyib, arpalıq kimi paylamaq, paypuş eləmək olmaz məncə. Mən media ilə məşğulam və mən bilirəm 30 milyon nə demək. 30 milyon ayda haradasa 2 milyon yarım, 3 milyon deməkdir. Mən bilirəm ayda 2 milyon yarım, 3 milyona nələr eləmək olar bütün yer kürəsində. Nə özdə 30 milyon, nə ayda 2 milyon, 3 milyonla. Biz bilirik, biz artıq bu televiziyaların və ictimai nəbzi və ictimai mühiti təsis edən, onu formalaşdıran adamlar. Ona görə də məncə dövlət ehtiyaclarında, təbii ki, müstəqil millət vəkili olmalıdır, millət vəkili buna ehtiraz eləməlidir, millət vəkili büdcənin qəbulunda səsini qaldırmalıdır. 25 milyon mu, 23 milyon mu deyəsən bizim icma büdcədir. Halbuki büdcəmiz də çox olmalı. Bu da ayrı bir məsələ ki, bizim indi heç olmasa 100 milyardlıq dövlətimiz. Heç olmasa bizim 100 milyard büdcəmiz olmalı. Niyə biz 25 milyarda vermişik? Ümumiyyətlə, bu verilən, ayrılan büdcələrə nəzarət olunur mu ilin sonunda? AzTV-yə nəzarət olunur mu? Kirdefəyə 2 milyon ayrılıb, yenə də 50 min, 60 min, 100 min tirazsız qəzetlərə pul verirlər. Ümumiyyətlə, bir araşdırılır mı ki, mən sənin pulunu artırdıqsa sənin tirajı niyə azalır? Və Kirdefənin verdiyi qəzetləri ümumiyyətlə kimlər oxuyur? Ümumiyyətlə, bunların oxunma faizi nə qədərdir? Bunların 97%-i, 98%-i vazifratdır. 100 qəzetdən biri satılır. Bir dənəsi gedir, o da baş redaktoru özü olur. Yəni, məncə bunların hamısına təbii ki, diqqət olunmalıdır.